الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الناس اعبدوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، عزيز محترم مسلمان kardeşlerim, ilk olarak özüme ve size Allah'tan korkmayı tövsiye ederim. Ümumiyetle bu hayatta olan bütün insanların hayat tarzına fikir versek görürük ki onların həyat tərzi ya qazancdan, ya da ki ziyana uğramaqdan ibarətdir. Hər bir insan bu həyatda çalışır ki, ziyana uğrayanlardan olmasın, xeyir tapanlardan olsun, qazananlardan olsun. Ancaq insan görürsən ki, necə qazandıqda sevinirsə, zərər çəkdikdə də, xəsarətə uğradıqda da bir o qədər üzülür. Bəzi insanlar ziyana uğradıqda görürsən ki, üzlərini cırırlar, saçlarını yolurlar, paltarlarını cırırlar və s. İslamın bəyənmədiyi əməlləri eləyirlər. Bunlar hamısı cahilliyyə dövründən qalan adət və ənənələrdir. Ancaq insan həqiqi ziyanın və həqiqi xeyrin harda olmağını araşdırıb, həqiqi xeyrə can atmalıdır və ziyandan da uzaq olmalıdır. Əslində, insanın bu dünyada ikən itirdiyi dünya malı, vəzifəsi və s. şeyləri onun üçün ziyan sayılmır. Əslində isə bunlar ziyan deyil. Ümumiyyətlə, dünyanın bütün naz-neyməti əbədi olmadığına görə insan üçün də bu müvəqqəti bir uğur sayıla bilər. Ona görə də insan o neyməti itirdikdə ziyana uğramış sayılmır. Ancaq insan əbədi xoşbəxtçiliyini qazanan şeyləri itirdikdə artıq o insan ziyana uğramış sayılır. Ən başlıcası isə dindir. Əgər insan dinini itirirsə, dinindən uzaq düşürsə, o insan ziyana uğramışlardandır. Allah Teala buyurur ki: "Qul innal khasirina allazina khasiru anfusahum wa ahlihim yawmal qiyamah. Ala zalika huwa al-khusranul mubin." Buyurur ki: "De, şübhəsiz ki ziyan çəkənlər qiyamət günü özlərini və ailələrini ziyana uğradanlardır. Onlar açıq-aşkar ziyan içindədirlər." Açıq-aşkar ziyan da məhz elə budur. Ona görə insan həqiqi qazancın dalınca qaçmalıdır və həqiqi ziyandan uzaq olmağa çalışmalıdır. Din bizə nəyi bildiribsə ki, bu ziyandır, müsəlman o ziyanlardan uzaq olmalıdır. Nəyi bildiribsə ki, bu şeydə qazanc var və müsəlman da onun arxasınca qaçmalıdır. İnsanın imanını artıran şey onun üçün qazancdır. İnsanın imanını zəiflədən şey onun üçün ziyandır. Hər insanın imanına pis təsir edən şeylər onu ziyana aparan şeylərdir. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki: "Vəl əsr, innəl insana ləfi xusr." Buyurur ki: "And olsun axşam çağına, həqiqətən də insanlar ziyan içindədirlər." Sonra isə Allah Teala Əsr surəsinin 3-cü ayəsində bəzi insanları istisna eləyir. İstisna eləyir ki, həmin o insanlar isə ziyan içində deyirlər.
Həmin o insanlardan başqa olan insanlar isə ziyan içindədirlər. Allah Teala Əsr surəsinin bu ayələrini buyurduqdan sonra 3-cü ayəsində buyurur ki: İllellezine amenu ve amilus salihati ve tawasav bil haqqi ve tawasav bis sabr. Buyurur ki, yalnız iman gətirib yaxşı işlər görənlər və biri-birinə haqqı məsləhət görənlər və səbri tövsiyə edənlər istisnadır. Bəli, kim ki iman gətiribsə, əməllərini islah edirsə və bu yolda səbir edirsə, o nicat tapanlardandır, qazananlardandır. Yox, əgər iman gətirməyibsə, əməllərini islah eləmirsə və bu yolda səbir eləmirsə, həmin o şəxslər ziyana uğrayanlardandır. Ona görə də insan üçün ən böyük müsibət onun dinində ziyana uğramasıdır. Ola bilsin, dünya malı səndən getsin, ola bilsin, sevdiyin insanlar səndən getsin, ola bilsin, vəzifən səndən getsin. Ancaq bu yenə də sənin üçün ziyan deyil. Əksinə elə şeylər ola bilər ki, o sənin üçün xeyir olsun. Məsələn, dünya malı səndən getdi, sən elə düşünürsən ki, bu sənin üçün şərdir. Ancaq əslində o sənin üçün xeyir ola bilər. Necə ki, Allah Taala Quran-ı Kərimdə buyurur. Quran-ı Kərimdə buyurur ki, nə qədər sizin xeyir bildiyiniz şeylər vardır ki, o sizin üçün şərdir. Nə qədər sizin üçün şər bildiyiniz şeylər vardır ki, o sizin üçün xeyirdir. Ola bilər ki, o dünya malı səndən getməsəydi, sənin başına elə müsibətlər gələ bilərdi ki, sən ömrünün axırına qədər peşmançılıq çəkərdin. Ona görə bu cürə şeylərin itməsi insan üçün ziyan adlanmır. Ancaq insan dinini itirməsi, dinində müsibətə uğraması o onun üçün böyük itkidir, böyük ziyana uğramaqdır. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm çox zaman dua edərək buyururdu ki, وَلَا تَجْعَلْ مُصِيبَتَنَا ف۪ي دِينِنَا buyurur ki, Allahım, bizim dinimiz ilə bizi müsibətə çəkmə. Demirdi mal dövlətim ilə, demirdi yaxınlarım ilə və s. deyirdi ki, dinimiz ilə bizi imtihana çəkmə. Çünki din elə bir şeydir ki, bizi müsibətə çəkmə. Din elə bir şeydir ki, sənin əbədi xoşbəxt və yaxud da bədbəxt olmağı təyin eləyir. Əgər dində sən ziyana uğrasan, qiyamət günü də əbədi olaraq bədbəxt olanlardan olacaqsan. Əgər yox, dində qazananlardan olsan, baxmayaraq ki, hər bir şeyi də itirə bilərsən. Ancaq dinini qazansan, sən qiyamət günü əbədi xoşbəxt olanlardan olacaqsan. Kimin ki, əməlləri, salih əməlləri itirsə və pis işləri çoxalırsa, bu açıq aşkar onun üçün ziyana uğramaq deməkdir. Çünki elə tərəzidə də bu cür halda öldüyü hal, bu cür halda ölərsə, tərəzidə də pis əməlləri yaxşı əməllərini üstələyib keçəcəkdir və bu onun üçün də ziyana uğramaqdır. Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Vel vaznu yawma idnil haqq. Faman thaqulat mawazinuhu faulaika humul muflihun. Wa man khaffat mawazinuhu faulaika allazina khasiru anfusahum bima kanu biayatina yazlimun." Buyurur ki, o gün əməllərin tərəzidə çəkilməsi haqqdır. Mütləq olacaq. Hamımızın başına bu şey gələcək. Qaçmaq qeyri-mümkündür. Tərəzidə yaxşı əməlləri tərəzidə ağır gələcəksə, həmin insanlar nicat tapanlardandır. Yox, əgər tərəzidə yüngül gələnlər isə ailələrimizə qarşı haqsızlıq etdiklərinə görə özlərini ziyana uğradanlardır. Bəli, həqiqətən də onlar ziyana uğrayacaqlar. Allah Taala Adəm və Həvva əleyhissalamın sözlərini bizə Quran-ı Kərimdə çatdıraraq buyurur ki: Qala Rabbənə zaləmnə ənfusənə və illəm təğfir lənə və tərhəmlə lənəkunənə minəl xasirin. Onlar dedilər: Ey Rəbbimiz, biz özümüzə zülm etdik. Çünki günah etməklə cənnətdən qovuldular. Ona görə tövbə edərək deyirlər ki: Ey Rəbbimiz, biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan, rəhm eləməsən, biz şübhəsiz ki, ziyana uğrayanlardan olarıq.
fikir verirsiniz? Ona görə kim ki Allahın bağışlanmasından, Allahın rəhmətindən uzaqdırsa, həmin insanlar ziyana uğrayan insanlardır. Həmçinin ziyana uğramağın əlamətlərindən vədə xilaf çıxmaq, əhdi pozmaq, yer üzündə fitnə fəsad törətmək, şübhə və şəhvətin qulu olmaq və s. İslamın bəyənmədiyi pis əməllər açıq-aşkar ziyana uğramağın əlamətidir. Allah Taala buyurur ki: "Əllədinə yanqudun əhdallahi min ba'di mithaqihi və yaqta'un ma amarallahu bih an yusala və yusidun fil ard. Ulaika humul xasirun." Buyurur ki, o kəslər ki, Allahla əhd peyman bağladıqdan sonra onu pozur. Allahın əlaqələri möhkəmləndirməyi əmr etdiyi halda, yəni qohumluq əlaqələrini möhkəmləndirməyi əmr etdiyi halda onu kəsir və yer üzündə fitnə fəsad törədirlər, məhz ziyana uğrayanlar da onlardır. Həmçinin Allahın sevmədiyi insanlarla dostluq eləmək, kafirlərlə oturub durmaq açıq-aşkar ziyana uğramağın əlamətidir. Allah Taala buyurur ki: "Ya eyyuhellezine amenu in tuti'ullezine keferu yaruddukum ala a'qabikum fetenqalibu khasirin." Buyurur ki: "Ey iman gətirənlər, əgər kafirlərə itaat etsəniz, onlar sizi öz dininizdən döndərər və siz də zərər çəkmiş olanlardan olarsınız. Zərər çəkdiyiniz halda geri qayıdarsınız." İbadətlərini dünyavi mənfəətə görə İtirənlər ziyana uğrayanlardır. Nə qədər insanlar vardır ki, baxırsan, necə güclü ibadət eləyirdilər, mal, mülk, vəzifə və s. dünya malı onlara gəldikdən sonra ibadətlərinə zəifləyirlər. Bu, açıq-aşkar ziyana uğramağın əlamətidir. Allah Taala Quran-ı Kərimdə buyurur ki, وَمِنَ النَّاسِ مَنْ يَعْبُدُ اللَّهَ عَلَى حَرْفٍ فَاِنْ أَصَابَتْهُ خَيْرٌ اِطْمَأَنَّ بِهِ وَإِنْ أَصَابَتْهُ فِتْنَةٌ اِنْقَلَبَ عَلَى وَجْهِهِ خَسِرَ الدُّنْيَا وَالْآخِرَةِ ذَٰلِكَ هُوَ الْخُسْرَانُ الْمُب۪ينَ Buyurur ki, insanlardan elələri vardır ki, Allaha şübhə ilə ibadət edərlər. Əgər ona bir xeyir çatsa, onunla rahatlıq taparlar. Yox, əgər başına bir iş gələrsə, üz döndərib küfrə qaydarlar. O şəxslər dünyalarını da, axirətlərini də itirənlərdir. Həqiqətən də zərərə uğrayanlar da məhz onlardır. Nə qədər insanlar vardır ki, dünyanın bu aldadıcı nemətlərinə görə Allaha ibadətdən yayınırlar. Həmin insanlar açıq-aşkar ziyana uğrayanlardır. Abdullah İbni Abbas radiyallahu anh buyurur ki, Mədinədə bəzi insanlar var idi. Onların doğulacaqları uşaq, oğlan uşağı olurdusa və yaxud da atları yarışlarda nəticə verirdisə, onlar deyirdilər ki, bu necə də salih, gözəl dindir. Yox, əgər onların yoldaşları doğmurdusa və yaxud da atları nəticə vermirdisə, yəni həyatları, həyat tərzi yaxşı getmirdilərsə, bunu dinin üstünə ataraq buyururdular ki, bu din necə də pis dindir. Həqiqətən o cürə insanlar ziyana uğrayan insanlardır. Əgər Allah Taalanın sənə verdiyi mal, mülk səni Allahdan yayındırırsa, bu açıq-aşkar ziyana uğramağın əlamətidir. Allah Taala buyurur ki, Yə yuhəlləzinə əmənu, lə tülhikum əmvaləkum, və lə əvlədəkum ən zikrilləh, وَمَنْ يَفْعَلْ ذَٰلِكَ فَاُولَٰئِكَ هُمُ الْخَاسِرُونَ Buyur ki, ey iman gətirənlər, nə mallarınız, nə də övladlarınız sizi Allaha zikr eləməkdən, Allahı zikr eləməkdən yayındırmasın. Yayındıranlar ziyana uğrayanlardır. Allahı zikr etməkdən yayılanlar həqiqətən də ziyana uğrayanlardır. Ona görə insan öz həyat tərzinə fikir verməlidir. Əgər onun yaşayış tərzi onu Allahdan uzaqlaşdırırsa, deməli ki, onun yaşayış tərzi onu ziyana uğradır.
ziyana aparır. O əməllərini islah eləməlidir. Və yaxud da müsəlmanı öldürmək, onun haqqına girmək, açıq aşkar ziyana uğramağın əlamətidir. Necə ki, Adəm əleyhissalamın bir övladı obru övladını öldürür. Allah Taala buyurur ki: "Fətəvvət ləhu nəfsuhu qatlə əxihi fəqatələ fəəsbəhə minəl xasirin." Buyurur ki, nəfsi ona qardaşını öldürməyə vadar etdi. Və o da nəfsinə tabi olaraq öz qardaşını öldürdü. Və beləliklə də ziyana uğrayanlardan oldu. Ona görə insan bütün əməllərinə fikir verməlidir. Əməl eləməmişdən qabaq oturub düşünməlidir. Həmçinin o insanlar ki, şeytanın hilələrinə uyurlar, şeytanı özlərinə dost tuturlar, gecə-gündür şeytanın dediklərini eləyirlər, onlar ziyana uğrayanlardır. Allah Taala buyurur ki: "Vəmən yəttəxizi şeytana vəliyyən min dunillahi fəqad xəsirə xusranan mubinə." Allahı qoyub şeytanı özünə himayədar tutan açıq aşkan ziyana uğrayanlardır. Ona görə də hər birimiz Allah Taalanın və yaxud da Peyğəmbər sallallahu aleyhi və səlləmin bizi nəyə ziyana uğramaqdan çəkindiribsə, o şeylərdən çəkinməliyik. Və nədə qazanc varsa, nəyə bildiribsə ki, o şeydə qazanc var və biz də o şeyə can atmalıyıq. Allah subhanə tealədən istəyirəm ki, bizi qiyamət günü ziyana uğrayanlardan eləməsin. Bizi həm bu dünyada, həm axirətdə qazananlardan eləsin və bizi eşidib faydalanlardan eləsin. Aqulu hədə və əstəğfirullah li və ləkum və li cəmiyyəl müsliminə min kulli zəmb. Əstəğfiruhu innəhu vəl qafur rahim. Bismillah və salatu və salamu alə Rasulillah və alə əlihi və səhbihi və min valə. Əziz möhtərəm qardaşlarım, peyğəmbərlərin yaşam tərzinə fikir versəz, görərik ki, peyğəmbərlər o şey ki, bizi ziyana uğradır, o şeylərdən çəkindiriblər. Və ən başlıcası ki, bizi günahlardan çəkindiriblər. Çünki günah eləmək açıq aşkar insanı ziyana aparır, ziyana uğradanlardan eləyir. Ona görə də Allah Taala Quran-ı Kərimdə onların hekayələrini bizə çox danışır. Çox danışır ki, ibrət alaq və o şeylərdən nəticə çıxaraq. Hud əleyhissalam öz qövmünə dedi: "Qalə yə qovmi, əraəytum in kuntu alə beyinətin min Rabbi və ətəni minhu rəhmə, fəmən yansuruni min Allahi in əsaytu, fəmə təzidunəni qeyrə təqsir." Buyurur ki, ey qövmüm, əgər Rəbbim mənə açıq-aşkar dəlillər isnad etmişsə, Allah Taalanın özü tərəfindən nazil olan bir mərhəmətdir. Peyğəmbərlərə bəxş etdiyi bir mərhəmətdir. Əgər Allaha asi olsam, məni ondan kim qoruya bilər? Siz mənə ziyandan başqa bir şey artırmırsınız. Ona görə asilik insanı ziyana aparır. O insan ki, çoxlu ibadətlər eləyir, ancaq buna baxmayaraq insanların haqqına girirsə, onun bu əməli onu ziyana aparır. Baxmayaraq ki, onun ibadətləri var. O insanın həmin ibadətləri arxayın eləməməlidir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün sahabələri ilə oturur və buyurur ki, bilirsinizmi, müflis kimdir? Sahabələr buyurur ki, pulu, parası, malı, mülkü olmayandır müflis. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ümmətimdən müflis olanlar o şəxslərdir ki, qiyamət günü namaz, zəkat, oruc ilə gələcəklər. Ancaq onu vurublar, onun malını alıblar, onu söyüblər, haqqına giriblər və s. Onlar gəlib həmin insanın savablarından götürəcəklər. Əgər haqlarını ödəməmişdən qabaq onun savabları bitərsə, onların günahlarından götürüb bunu boynuna qoyulacaqdır və eləcə də cəhənnəmə atılacaqdır. Baxmayaraq ki, namaz, zəkat, oruc ilə gəlib, ancaq yenə də insanların haqqına girdiyinə görə qiyamət günü ziyana uğrayanlardan olacaqdır.
O insanlar ki, Allahla görüşməyə inanmırlar və Allahla görüşəcəyi günə tədarik görmürlər, həmin şəxslər açıq-aşkar ziyan içindədirlər. Allah Teala buyurur ki, qad xasirəlləzine kəzzəbu biliqa illə, hətta izə cəətumus səətu bəqtətən, qalu ya həsrətənə alə mə farratnə fiyhə, və hum yəhmilunə əvzərəhum alə zuhurihim, ələ səəmə yəzirun. Buyurur ki, Allah ilə qarşılaşmağı yalan sayanlar artıq ziyana uğramışlardır. Bəli, belədir. Allah ilə qarşılaşmağı yalan sayanlar artıq ziyana uğramışlardır. O saat onları qəflətən haqladıqda, onların öz günahları onların belinə yüklənəcəkdir. Və onlar deyəcəklər, dünyada buraxdığımız əməllərə görə, vay bizim halımıza. Heyfsilənəcəklər, onların başladıkları şey necə də pistir. Nə qədər ki, bu peşmançılıq bizə gəlməyib, vaxtımızdan səmərəli istifadə eləməliyik. Vaxtından səmərəli istifadə eləməmək açıq-aşkar ziyana uğramaqdır. Çünki vaxt insana verilən ən böyük neymətlərdəndir. Elə bir neymətdir ki, onu nə pulla, nə vəzifə ilə, nə də başqa bir şey ilə əldə eləmək olur. Ona görə vaxtını boş keçirənlər açıq-aşkar ziyana uğrayanlardır. Həmçinin qəlbin ölməsi və yaxud da sərtləşməsi ziyana uğramağın əlamətidir. Ona görə də sərt qəlbli insanlar görürsən ki, Quran oxumaqdan uzaq düşürlər. O insanlar ki, Quran oxumurlar, Quran oxuyanda Quranın ayələrindən qorxmurlar, ondan təsirlənmirlər, bu açıq-aşkar ziyanın əlamətidir. Ziyanda olmağın əlamətidir. Allah Taala ona görə Peyğəmbər sallallahu aleyhi və səlləminin Peyğəmbərinin sözünü Quran-ı Kərimdə Peyğəmbərinin şikayətini Quran-ı Kərimdə bizə bildirir və buyurur ki Və qalər rəsulu Ya Rabbi, innə qovmi təxəzu həzəl Qur'anə məhcura Deyəcək ki, ey Rəbbim, həqiqətən də qövmün bu Quranı tərk eləmişdi və həmin insanlardan şikayət eləyəcək Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləmində şikayət elədiyi insanlar ziyana uğramış insanlardır. O insanlar ki, namazlarında səhlənkarlıq edirlər, namazlarını vaxtı-vaxtında qılmırlar, onlar ziyana uğramışlardır. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm əsr namazını buraxan barədə buyurur ki, əhli və malını itirmişə bərabərdir. Elə bir ki, insan və əhlini bütün mal dövlətini itirsə, necə ziyana uğrayar? Bir dənə əsr namazını itirməklə insanı bax o cürə ziyana uğradır. Ona görə müsəlman Quran-ı Kərimdə Allah Taalanın və həmçinin Peyğəmbərinin bizə bəyan eylədiyi hər bir ziyandan çəkinməlidir. Və harada ki, xeyri bizə öyrədiblərsə, xeyrin harada olduğunu bizə deyiblərsə, müsəlman o şeyə can atmalıdır. Allah Subhanahu Taala-dan istəyirəm ki, bizi də məhz xeyir üzərində öldürsün və gözəl sonluqla öldürsün.